Baxın, belə olub. Nə gözəl imiş. Bilirsiniz də, uşaqlar, belə bir muzey keçmiş ittifakda ancaq bizdə olub. Belə muzey dünyada cəmi 2 dənə var imiş. Muzeyin 3 əsas bölməsi olub. Girişi yay salonuna açılıb. Salonun ortasında kiçik fəvvarə olmuşdu. Salonun girişindən solda isə sərgi salonu yerləşib. Burada maraqlı eksponatlar olub. Onların içində əmək alətlərindən kirkiri olmuşdu. Yəni əl dəyirmanı, 2-ci əsrə aiddir. Salonların birində isə qədim kuzələr, mətbəx avadanlığı nümayiş etdirilib. Sonrakı salonun eksponatları sırf taxıçılıq və əkinçiliyə ilə bağlı olub. Burada müxtəlif buğda növləri, müharibə illərində uşaqlara verilən çörək talonları sərgilənib. Bir maraqlı eksponatı da var imiş muzeyin. Buğda toxumlarından hazırlanan Azərbaycan xəritəsi. Muzeyin ən qədim eksponatı bilirsiniz nə imiş? Eramızdan əvvəl 7-ci minilliyə aid daşlaşmış buğda toxumları. Bu toxumlar bəs hardan muzeyə gətirilmişdir? Ağdamın Afətli kəndi ərazisindəki təpədə qazıntı işləri aparılarkən bu toxumlar aşkar olunmuşdu. Beləliklə də aşkar olmuş toxumları muzeyə təhvil vermişdilər. Görün, nə qədər abidələrimiz düşman işğalındadır. Çörək muzeyimizdə. Düşmənlər o muzeyi tamam dağıdıblar. İndiyə qalmayıb ki, hələ 1992-ci ildə atdıqları raketlərdən biri çörək muzeyinə düşüb. 1500-ə qədər eksponat yanıb kül olub. Mən də onu bilirəm ki, erməni işğalından əvvəl 79 mədəniyyət ocağı fəaliyyət göstərib. Xanış, şunuz ki adına, Ağdam Uşaq Muğam Məktəbi çox məşhur olub, onu bilirəm. Qarabağ bülbüllərdə 1985-ci ildə həmin məktəbdə yaranıb. Təyyar Bayramovun anadan olduğu kənd Ağdama piçik olub, Ağdam kənd. Görəsən, Təyyar müəllim Ağdam Uşaq Muğam Məktəbinə gedib? Ola bilər, niyə də olmasın ki? Onsuz da görüşəndə mən sözcəm, görüm musiqiyə marağı necə başlayıb, musiqi təhsilini harad alıb? Onlar söhbətimizi, suallarımızı saxlayaq görüşə. Yaxşısı budur, gedək məktəbdə məşq etməyə. Sözsüz ki, sevimli xanəndəmiz bizim ifalarımızı dinləmək istəyəcək. Gələk elə ifa edək ki, Təyyar müəllim 4 saylı uşaq musiqi məktəbindən razı qalsın.
maşallah. Çox yaxşı ifa etdiniz. Biz öyrəşmişik xanəndə tarkaman görək üçlük şəklində. Bu gün dördlükdür. O da yerini yerəmisiniz. Bu əhval ruhiyyədə böyüyürsünüz. Çox sevindirici haldır. Bu çox şərəfli bir yoldur. Sənətə yeni başlayanda, yəni mənim ustadım mənə aşıladı ki, bu sənət çox şərəfli sənətdir. Bunu yəni keşiyində mükəmməl şəkildə durmaq lazımdır. İstər tar ifaçısı, istər kaman ifaçısı, istər xanəndəmiz hər zaman düşünməlidir ki, mən Azərbaycanın milli musiqisini təbliğ edirəm, təmsil edirəm. Bu şərəfli bir işdir. Sizin ustadınız kim olur? Mənim ustadım Respublikamızın xalq artisti Məsum İbrahimov. Mən başqa bir peşənin sahibi idim, mən sənətə o gətirdim. Siz mənə deyin, görürüm, gündəlik məşq edirsiniz, yoxsa ilə həftədə bir dəfə, iki dəfə necə olur? Gündəlik. Bu da var, ilə bir zal var ki, orada konsertlər verirsiniz, məktəb daxili konsertlər verirsiniz. Hə, çox yaxşıdır. Ayrı nəyə həvəsiniz var bu musiqidən başqa? Məsəl üçün, mənim hər zaman idmana həvəsim olub və idmançı olmuşam. Məzun 5 il müzido ilə məşq olur. Sizin az idmançısınız, maşallah. Sən də idmana gir. Əladır, sevindirici haldır, gözəldir. Sağlam bədəndə sağlam ruh olar. Bunu atalarımız, babalarımız belə deyir. Mən Qarabağ bölgəsindənəm, Ağdam rayonundanam. Orada elə də qeyri-adi bir iş sayılmır bu, səs olmaq, oxumaq. Siz, mən uşaq vaxtlarında oxuyardım, eşitdiyim qaydada. Təbii ki, savad almamışdım. Eşitdiyim qaydada öyrənirdim, oxuyurdum. O birisi oradan oxuyurdu, o birisi sinif yoldaşım oradan oxuyurdu. Ya bu, orada qeyri-adi bir şey sayılmırdı. Ancaq valideynlərim istəyirdi ki, mən musiqiçi olum, belə deyək. Məni tar məktəbinə yazdırmışlar, mən tar ifaçılığına gedib məşğul olurdum uşaq yaşlarımda. Ancaq müəllimlərim deyirdilər ki, bu uşağın yaxşı səsi var. Məni məktəbdə bir-iki tədbirdə oxutmuşlar və valideynlərimə demişdilər ki, bu tar çalmaq yox, daha çox bunun gözəl səsi var, bu yaxşı mahnılar oxuya bilər, müğənni ola bilər, belə. Sənətinizi çox sevirsiniz? Əlbəttə çox sevirəm, sənətimi çox sevirəm, tələbələrimi çox sevirəm. Siz bilirsiniz, mənim tələbələrim var ki, müsabiqələrdə artıq iştirak edirlər, qalib olurlar. Bu hamısı sevindirici haldır. Tərməm, sizə yaxşı çox qalır. İstəyirsiniz, gedək konsert zalımıza bax. Gedək, mənim üçün də maraqlıdır, gedək. Uşaq vaxtı Ağdam Musiqi Məktəbində oxuyanda, o hansı ki deyirdim, tara gedirdim, tar sinifinə. Bax, orada da bizim belə, bax, bu görkəmli sənətkarlarımız hansı ki şəkilləri vurulub, onda da vurulmuşdu ora. Baxanda biraz o xatirələr, o günlər gəldi, keçdi gözüm qabağına. Mən onu qeyd edirəm. Bir də hansı ki mən musiqi yönündə bitirmişəm Asəf Zeynal Adına Musiqi Kollecini. Orada da mən müsabiqə qalib olandan sonra mənim belə şəkilimi vurublar. İnşallah sizə qismət olsun ki, sizin də şəkilinizi vursunlar o təhsil aldığınız müəssisəyə. Bax, o xatirələr düşdü yadıma. Bunlar hamısı Azərbaycan musiqisinə böyük töhfələr verilmiş bizim bəstəkarlarımız, xanəndələrimiz, müğənnilərimiz, musiqiçilərimiz, buna dünya şöhrətli musiqiçilərimizdir. Şəkillər var. Şuşada İsa bulağında çəkdirmişəm onu atamla. Şuşada orada da o vaxtlar uşaqlıq xatirələrimə yadıma düşür. Bir xanəndə vardı, Mürsəl baba deyirdik ona. Uzaqdan onun səsi eşidilirdi İsa bulağına gedəndə, Şuşadan İsa bulağına. Da burada Kəlbəcər rayonu işğal altındadır. O torpaqları alıb yenə oralara gedəcək inşallah. Da burada anamla çəkdirmişəm. O vaxt uşaq var. Siz yaşda olanda. Mən Şuşada düşərgələrdə çox olmuşam. O vaxt məktəblərdən müəyyən uşaqlar yığılardı. Yəni, bunu ümumi bir qurumu edirdi. Şagirdləri düşərgəyə apardı, hansısa bir gözəl guşəyə. Sonra mənim orta məktəb
sinif yoldaşlarım vardı ki, onları xüsusi qeyd etmək istəyirəm. Birinci sinifdən biz indiyə qədər bir yerdəyik. Hacıyev, bir də Əhmədov İxtiyar. Demək olar ki, hər ay görüşürük. Mən onları indi də görəndə çox sevinirəm. Çox həm xoş xatirələr, həm acı xatirələr ki, o müəyyən acı xatirələrdən ibarət ki, artıq biz 7-ci, 8-ci sinifdə olanda belə o düşmənlərimizin bizim torpaqlarımıza o basqının nəticəsində o müharibə abuhabası, top güllələri, mərmilər, yəni çox vəziyyət belə olduğuna görə biz məktəbi buraxmalı olduq və mən orta məktəbi Ağcabədi rayonunda bitirmişəm son 2 ili. Ancaq xoş xatirələr oldu ki, hər zaman müəyyən konsertlərdə iştirak edirdik. Bizim məktəbə o vaxtı tanınmış aktyorlar gəldi, səhnəciklər göstərdi, çox həvəslə baxardıq. Amma mənim uşaq yaşlarımda bilirsiniz nəyə çox maraq vardı? Hindistan filmi gətirərdilər. Orada insanlar, uşaqlar, böyüklər hərəsi özü ilə bir stol götürərdi, gedib orada rahat oturub baxmağa. O vaxt uşaqlarla hansı oyunları oynayardınız? Dirə döymə oyunu deyirdilər, ənzəli oyunu deyirdilər. Yəqin ki, burada mən rast gəlmirəm. Çilingağac oyunu vardı ki, çubuq götürürdün, yəni biraz qalın çubuq. Sonra biraz da uzun çubuq götürdün. O çubuğun baş tərəflərini nəzirdirdin. Yəni, onu çubuğu vururdun, ona qalxırdı, vururdun, gedirdi. Metrayla sayırdın ki, yəni mən neçə metr vurdum bunu. Belə. Bizim kəndin yaxınlığında qozlu bağı vardı. Səhər tezdən uşaqlarla gedərdik, hava külək olanda. Bilirdik ki, gecə külək çoxlu qoz döküb yəni yerə, hansı ki, çıxıb əziyyətlə onu yığmaq lazım deyil. Səhər tezdən gedib yığırdım. Öz uşaqlıq xatirələrdir. Sonra əsas nə yadıma düşür? Novruz bayramındakı biz aldığımız o həzzi indi ala bilmirik, o uşaqlıq vaxtı. Neyini idik? Tonqal yandırmaq üçün buna xüsusi hazırlaşardıq. Biz o vaxtı xüsusi torba tikdirdik evdə, anamız bizim üçün hazırlayırdı. Bilirdik ki, kimin evinə torba atsaq, o daha çox asiqə qoyacaq. Bilirsiniz, özümüzün evimizdə vardı təbii ki, o bir ayrı əhval ruhiyyə yaradırdı, zövq verirdi. Sonra birdən gördüm, həyata kimlərsə girdi 3-4 nəfər. Bayram axşamlarında biri həkim kimi geyinib, gülməli səhnəciklər yaradırdılar. Bayram ərəfəsində bütün qohumlarımızı gəzərdik. Onlar bizə gələrdi. Siz bu adət-ənənələrə bax, uşaq vaxtı mənim yaddaşımda qalıb. Hər zaman bax, mən bu xatirələri bizim xarici ölkələrdə səfərimiz olanda, onlar bizim bayramlarımız haqqında, adət-ənənələrimiz haqqında soruşanda, bax, mən bunları danışıram. Sinif rəhbərim vardı, Ağgül müəllimə. O çox gözəl insandı. İndi də müəllim kimi fəaliyyət göstərir. Birdən görüşürük arada, yəni çox bizim üçün xoş olur. Orta məktəblərdə gün orta vaxtı yemək verirdilər. Orta məktəbdə yediyim o supun dadı damağımdadır. Bax, onu hər zaman arzuluyuram, bilirsiniz. Təyyar müəllim, uşaq vaxtı ən xoşlanınız muğam hansı olub? Əvvəl onu deyim, Ağdamda belə bir xanəndə vardı, Şahmalı Hüseynov. Ona qulaq asmışam uşaq vaxtı. Sonra Arif Babayevin səsinə, Yaqub Məmmədovun səsinə qulaq asıb, yəni o ruhda, belə deyim, tərbiyə almışam. Bütün muğamlarımızı çox sevirəm, ancaq burada Seygah və Şura xüsusi, yəni mən yanaşıram. Xalqımızın, millətimizin ruhunda bir Seygah. Seygah bizim ana laylamızdır. İlk uğuru neçə yaşınızda qazanmışsınız? İlk uğurum 2003-cü ildə Asəf Seynalı adına musiqi kollecinə qəbul oldum. 2-3 ay olardı təhsil aldığım. Orta ixtisas musiqi məktəblərində belə bir müsabiqə, Ümumi Respublika muğam müsabiqəsi oldu. Orada da bizim mərhum sənətkarımız Axan Abdullayev sədir idi. Xalq artistləri Möhlət Müslümov və Fəxrəddin Dadaşov. İlk müsabiqəm orada oldu. Üçüncü yerə layiq görüldü. Sonra artıq 2005-ci ildə Heydər Əli Fondunun dəstəyi ilə keçirilən birinci muğam müsabiqəsi. Yaş həddi 25-ə qədər qoyuldu. Mən çox təəssüfləndim ki, yox, mən burada iştirak edə bilmirəm, çünki 27 yaşına keçirdim. Sonra dedilər ki, yaş həddi 30-a çatdırdım. Təbii ki, burada mən sevindim və getdim sənədlərimi verdim. Müsabiqə oldu, 8 münsif idi.
ən yüksək balla, 80 balla müsabiqə seçim turlarına keçdim. Münsiflərin qarşısında iştirak eləmək özü bir böyük məktəb. Orada birinci yerə layiq görüldüm. Sonra 2009-cu ildə Azərbaycanda ilk dəfə beynəlxalq müsabiqə keçirilirdi. Və beynəlxalq müsabiqədən qabaq Ümumi Respublika Muğam müsabiqəsi keçirildi. Bu həm də oranın qaliblərin beynəlxalq müsabiqəyə yəni qatılmaq üçün seçildilər. Ümumi Respublika Muğam müsabiqəsinə qatıldım. Orada birinci yerə layiq gördülər müsiflər mən. Sonra mart ayında, yəni Noruz bayramı ərəfəsində Azərbaycanda ilk dəfə olaraq beynəlxalq muğam müsabiqəsi, festival oldu. Festival çərçivəsində nə müsabiqə oldu. O müsabiqədə həm bizim sənətkarlarımız vardı, yəni Milli Konservatoriyanın rektoru Profesor Siyavuş Kərimli və bizim gözəl sənətkarımız, xalq artisti Ustad xanəndəmiz Arif Babayev və digər xaricdən gələn münsiflər. Orada da mən Grand Prix mükafatına layiq görüldüm. Sonra Səmərqənddə 71 ölkə arasında xüsusi, yəni mənə diplom verdilər, Şərqin Qızıl Səsi. Belə bir. Axırıncı müsabiqəm isə demək, Rusiyanın Başqırdistan vilayəti var. Orada beynəlxalq müsabiqə keçirilirdi. Orkestrlərin və müəyyən musiqi qruplarının beynəlxalq müsabiqəsi. Orada da mən öz musiqisi dostlarımla çıxış etdim. Rəşad İbrahimov və Təbriz Yusubov. Orada da birinci yerə layiq görüldü. Hansı ki, üç müsabiqə sadaladım, birinci yer və Grand Prix. Onu Elçin Həşimov, Elnur Əhmədovla yəni qazanmışam. Siz Mənsum müəllim mənim ustadımdır. Hər zaman ondan bəhrələnirəm, öyrənirəm. İndi də ancaq Elçin müəllim, Elnur müəllim də mən özümə ustad bilirəm. Mən indi də onlarla məsləhətləşirəm. Yetişməyimdə onların yəni çox böyük rolu var. Sizdən həm görüşdüm, həm uşaqlığımı yada saldım. Təbii ki, o hər zaman yadımdadır. Elimizi, obamızı, kəndimizi yada saldım. O hansı ki, cığırlarla gedirdim, o yadıma düşdü. Bizim birinci arzumuzdur, hər zamanki arzumuzdur ki, o torpaqlara qayıdaq inşallah. Sizdən istəyirdim söhbətimizin axırında bu abu havada nəsə bir ifa edəsiniz.